Cahangir Səlimxanov əvvəllər Milli Konservatoriyada fəaliyyət göstərirdi. Hətta bir dəfə bizim qastrol səfərinə də göndərib, Siyavuş Kərimin rəhbərlik etdiyi vaxtlarda. Qastroldan qayıdan kimi Siyavuş Kərimin köməkçisi zəng elədi mənə ki, orada sizə günlük yemək pulu veriblər, onu gətirib ver də Siyavuş müəllimə. Mədəniyyət Nazirliyi belə işləyir. Mədəniyyət sahəsinin nümayəndəsidir də Siyavuş Kərimin. Hətta Respublika muğam müsabiqəsində mən birinci yerə çıxanda, oradan çıxan günün səhərsi Anar var idi, Siyavuş müəllimin köməkçisi. Zəng elədi, Alma xan, orada 5000 pul udmusunuz, bəs birinci yerin qalibiyyətin məvacibi 5000'dir. İndi bilirəm, yarısını musiqiçilərə ödəməlisiniz. Heç olmasa yarısını gətirin, keçirdin könüllü konservatoriyanın fonduna. Yəni, könüllü rüşvət belə dünyada görülməyib, belə şey. Siyavuş Kərim, mən vaxtıkən orada tələbə idim, bu proseslər baş verəndə. Hətta Respublika muğam müsabiqəsinin sonraki mərhələsi beynəlxalq müsabiqədə birinci yerdə 10.000 euro mükafat var idi. Orada da məndən tələb elədilər ki, əgər 10.000 evronu verirsənsə, səni birinci yer eləyirik, vermirsənsə, sağollaşaq.